Kimdir? Meydan TV-nin əməkdaşıdır sizinlə danışan. Nə məsələdir? Fəzal müəllim, referendumla bağlı mövqeyinizi öyrənmək istəyirdik. Bugün siz də seçkinizə keçdiniz. Mən sizinlə əməkdaşlıq etmə niyyətində deyiləm. Niyə? Ona görə ki, sizin mövqeyiniz anti-Azərbaycan mövqeyidir. Fəzal müəllim, biz əməkdaşlıq eləmək üçün müraciət eləməmişik. Sadəcə olaraq hökumətin mövqeyini sərgiləmək üçün. Bəli, biz Azərbaycan mövqeyində duran insanlarsınız. Biz anti-Azərbaycan mövqeyində dursaydıq, Fəzal müəllimə müraciət eləməzdi axı. Biz sizə müraciət eləmişik ki, siz mövqeyinizi bildirirsiniz. Siz mənə müraciət edirsiniz. Bəli. Bəli. Ona qədər inanın mənim səmiyyətimə. Bəli. Mən sizin fəaliyyətinizi doğrudan da ciddi şəkildə izləyənlərdən biriyəm. Var olun, bəy. Azərbaycan mən çox təəssüf edirəm ki, bəli. Sizin fəaliyyətinizdə anti-Azərbaycan mövqeyi çox qırmızı xəttinə, xüsusi xəttinə keçir. Fəzal müəllim, ölkədə baş verən... Təəssüf doğru yaddan çıxarmayın ki, mən Azərbaycan istiqlalı uğrunda bütün varlığını, həyatını qoyan bu dünya dövləti uğrunda bütün potensialı iştirak edən bir insanam. Bu mənə ağrıdır. Ağrıdır ki, Meydan TV bugün anti-Azərbaycan qüvvələrinə xidmət edir. Bu mənim mövqeyimdir. Qəbul etsəniz də, qəbul etməsəniz də, bu belədir. Yəni, mən sizin oponentiniz olaraq, doğru olaraq bu fikirləri söylüyürəm. Ancaq lütfən siz mənim bu fikirlərimdən başqa nəticələr götürməyiniz. Əsla. Çalışacaq müsbət nəticələr götürək. Bəli, amma təəssüf... Bu belə görünür, bilirsiniz nətər, bu belə görünür. Bu çox təəssüf edirəm mən sizə ki, belə görünür. Bəli. Mənfiləri demək olar, nöqsanları demək olar, saçmalıqları demək olar, bu çox yaxşıdır. Fəzal müəllim, amma sualın məğzi Meydan TV deyildi, sualın məğzi sosial şəbəkələrdə çoxlu videolar yayılıb ki, saxtakarlıqla bağlı. Yəni, biz sizin buna deputat olaraq, millət vəkili olaraq... Yalan danışırdı, bir saat əzir. Sən indi məndən mənim dilimdən almaq istəyirsən ki, belə də fəzal, mən də sizə deyirəm ki, mənimdir ki, hüququmdur ki, bəli. Sizdən əməkdaşlıq imtiyaz edirəm. Biz əməkdaşlıq tələb etmirik. Siz jurnalistə yəni, cavab verməyə borçlusunuz millət vəkili olaraq. Siz jurnalist olan mənə sual verir. Mən də deyirəm ki, mən sizin suallarınızı cavab vermək istəmirəm. Bu da mənim hüququmdur, doğrudur. Əlbəttə, hüququnuzdur. Təşəkkür edirik, uğurlar arzulayırıq sizə. Var olun. Sağ olun. Milləti sevin, dövləti sevin. Bizə gəlib keçəndir. Bəli. Xalqın və dövlətin maraqları hər şeydən üstün olmalıdır. Təbii ki, biz həqiqətləri sevirik, hamını da həqiqətləri... Unutmayın, siz həqiqət demirsiniz, Azərbaycanın ünvanında böhtanlar yağdırmaqda usanmırsınız, yorulmursunuz. Azərbaycan nə qədər böhtan atma olur? Azərbaycan bu erməni də böhtan atır. İngilisi də böhtan atır. Bütün dünya Azərbaycana qarşı siz onun içində yer alırsınız. Əsla elə bir məqsədimiz, niyyətimiz yoxdur. Ölkədə baş verən hadisələri... Siz adam maliyyələşirsiniz, siz kim maliyyələşirsiniz? Onu bilirsiniz, maliyyələşirsiniz, qanun düşmələridir. Azərbaycan dövləti xaricdən qrantlar alanda, donorlar alanda normal sayılır, amma... Azərbaycan dövlətin qrantı ehtiyacı yoxdur. Azərbaycan dövlətin özü sərvətlərin... Azərbaycan dövlətinin beynəlxalq valyuta borcuna 8 milyard borcu var, Fəzal müəllim. Sadə həyə get, işinə məşğul. Yaxşı. Gerək işimizlə məşğul olaq, siz də işinizlə məşğul olun, biz də işimizlə. Sənin beynin zəhərlənib.